Əvvəl uşağa yanaşma bu formada idi ki, o valideyn tərəfindən haqqında qərar verilirdi, yaxud o qorunmalı idi, o mərhəmət edilməli idi, ehtiyac halında olan bir subyekt idi. Lakin yeni yanaşmada isə bunlar kənara qoyulurdu. Patriarxal yanaşmada, mərhəmət yanaşmasından, qorunmadan imtina edilirdi və artıq uşaq hüququn subyekti kimi tanınırdı. Və necə ki, insan hüquqları bəyannaməsində insana ifadə azadlığı, insanın bir fərd kimi qəbul edilməsi və hüquq subyekti kimi qəbul edilməsi məsələsi qoyulmuşdur. Eyni zamanda da iştirak prinsipi ilə uşaq da hüququn subyekti kimi qəbul edildi və hüquqlara sahib olan, öz həyatı ilə bağlı, ona təsir edən məsələlərlə bağlı qərar qəbulunda iştirak etmək hüququ olan bir fərd kimi tanındı, qəbul edildi. Uşaqlarla bağlı məsələlər tarix boyu cəmiyyətin maraq dairəsində olub. Lakin uşağa yanaşmalar bütün tarixi inkişaf prosesində eyni qaydada olmayıb. İlk vaxtlar həm şərqdə, həm qərbdə, klassik dövrlərdə uşağa mülkiyyət yanaşması var idi. Uşaq valideynin, xüsusən də atanın mülkiyyəti hesab olunurdu və barəsində qərar verilən bir subyekt idi. Bunu biz Roma hüququnda da rəsmi qanunvericilikdə görə bilərik. Daha sonra orta əsrlər sonlarına doğru 17-18-ci əsrlərdə artıq uşağa yanaşma müəyyən qədər dəyişməyə başladı. Uşaqlıq və uşaq barədə anlayışlar dəyişməyə başladı və artıq uşaq məsum və müqəddəs bir varlıq kimi qəbul edilirdi və düşünülürdü ki, onun pisliklərdən təcrid olunmağa, böyük insanların, yetişkinlərin yaşadığı amansız dünyadan təcrid olunmağa, qorunmağa ehtiyacı vardı. Bunun əsasında uşağa mərhəmət yanaşması ortaya çıxdı. Uşaq xəstəxanaları yarandı, dini icmalar uşaqlarla bağlı müvafiq layihələr edirdilər və s. Bu mərhəmət yanaşmasının davamı olaraq Birinci Dünya müharibəsindən əvvəl artıq Avropa dövlətləri uşaqla bağlı, uşaqların qorunması ilə bağlı müəyyən addımlar atırdı və müzakirələr gedirdi. Birinci Dünya müharibəsi buna bir qədər fasilə versə də, müharibədən sonra artıq bir beynəlxalq sənəd qəbulu qaçınılmaz oldu. 1923-cü ildə ilk sənəd uşaq hüquqları haqqında bəyannamə qəbul edildi Cenevrədə və bu sənədin də əsas yanaşması mərhəmət yanaşması idi. Daha sonra İkinci Dünya müharibəsi və ondan sonra qəbul edilən yeni uşaq hüquqları bəyannaməsində də biz eyni xəttin davam etməsini görürük, müşahidə edirik. Daha sonra proses irəlilədikcə və uşaq haqqında tədqiqatlar artdıqca və bu tədqiqatlar həm keyfiyyətcə, həm də məzmunca dərinləşdikcə uşağa yanaşma inkişaf etməyə davam etdi və yeni bir yanaşmanın formalaşdığını biz müşahidə edirik. 1979-cu ildə BMT tərəfindən uşaq ili elan olundu və bu ildə qərar alındı ki, yeni bir sənədin, Uşaq Hüquqları Konvensiyasının qəbul edilməsinə başlanılsın. Çünki bəyannamə dövlətlər üzərində məcburi öhdəliklər qoymurdu, həm də bəyannamə təkmil bir sənəd deyildi. Konvensiya qəbul etməklə həm dövlətlər üçün bunu icrasını, burada təsbit edilən hüquqların icra olunması məcburi edilə bilərdi, məcburi hala gətirilə bilərdi, həm də ki, bu daha da təkmilləşdirilə bilərdi. Konvensiya üzərində müzakirələr 10 il davam etdi və 1989-cu ildə BMT Uşaq Hüquqları Konvensiyası qəbul olundu. Konvensiyanın digər əvvəlki sənədlərdən çox vacib üstün cəhətləri var idi. Bunlardan biri də yeni bir prinsipin ortaya çıxması idi və bu prinsip də uşaqlara yeni yanaşmanı ortaya qoyurdu. Belə ki, Uşaq Hüquqları Konvensiyası 4 əsas prinsip üzərində, 4 təməl prinsip üzərində qurulmuşdu. Bu 3 prinsip əvvəlki sənədlərdə də müşahidə olunurdu. Ayrı-seçkiliyə məruz qalmama, uşağın üstün mənafeyi, uşağın yaşamaq və inkişaf hüququ. Lakin bu 4-cü prinsip yeni idi, iştirak prinsipi və bu artıq uşağı hüququn subyekti kimi tanıyırdı, bir fərd olaraq qəbul edirdi və bu əvvəlki yanaşmalardan çox-çox fərqli idi. Əvvəl uşağa yanaşma bu formada idi ki, o ya valideyn tərəfindən haqqında qərar verilirdi, yaxud o qorunmalı idi, o mərhəmət edilməli idi, ehtiyac halında olan bir subyekt idi. Lakin yeni yanaşmada isə bunlar kənara qoyulurdu. Patriarxal yanaşmada, mərhəmət yanaşmasından, qorunmadan imtina edilirdi və artıq uşaq hüququn subyekti kimi tanınırdı. Və necə ki, insan hüquqları bəyannaməsində insana
ifadə azadlığı, insanın bir fərd kimi qəbul edilməsi və hüquq subyekti kimi qəbul edilməsi məsələsi qoyulmuşdur. Eyni zamanda da iştirak prinsipi ilə uşaq da hüququn subyekti kimi qəbul edildi və hüquqlara sahib olan, öz həyatı ilə bağlı, ona təsir edən məsələlərlə bağlı qərar qəbulunda iştirak etmək hüququ olan bir fərd kimi tanındı, qəbul edildi. Uşaq hüquqları konvensiyası qəbul edilərkən, müzakirə edilərkən bu prinsipin digərlərinə nəzərən tətbiqinin çətin olacağı bilinirdi və Uşaq Hüquqları Komitəsi də bunu qəbul etmişdi. Lakin hər bir halda konvensiyanı imzalayan, qəbul edən dövlətlər artıq öz üzərinə öhdəlik götürmüşlər ki, konvensiyada nəzərdə tutulan müddəaları, yanaşmaları öz milli qanunvericiliklərində əks etdirəcəklər və onun icrasını həyata keçirəcəklər. Və nəticədə Azərbaycan Respublikası da, Azərbaycan dövləti də Uşaq Hüquqları Konvensiyasına qoşulmaqdan bu öhdəliyi artıq götürmüş oldu. Həm digər müddəaları, həm də eyni zamanda iştirak prinsipini və onunla əlaqəli maddələri tətbiq etməyi öz üzərinə öhdəlik kimi götürdü. İştirak prinsipi nədir? Konvensiyanın 12-ci maddəsində təsbit edilən bu prinsipə görə dövlətlər özlərinə öhdəlik götürürlər ki, öz düşüncələrini formalaşdırmağa qadir olan uşağın ona təsir edən məsələlər barəsində sərbəst formada öz fikirlərini bildirmək, rəylərini bildirmək hüququ ilə təmin edəcəklər və uşağın yetkinliyi və yaş səviyyəsinə uyğun olaraq bu rəyləri nəzərə alacaqlar. Bu nə deməkdir? Bunu bir qədər açsaq, ilk növbədə burada önəmli olan məsələ uşağa təsir edən məsələlərdir. Uşağa təsir edən məsələlər dedikdə burada onun qidalanması, geyimi, təhsil alması, sağlamlığı, gündəlik həyatda ünsiyyət qurduğu insanlar, dostları və s. ən bəsit və təməl məsələlərə bunu biz endirə bilərik. İlk növbədə elə anlaşılır ki, bu sadəcə çox həyati məsələlərdə uşağın rəyi soruşula bilər. Məsələn, ailənin ayrılması zamanı, boşanma məsələsində uşağın kimdə qalması, məhkəmə və digər inzibati məsələlərdə. Düzdür, bu prosedurlarda da konvensiya uşağın rəy bildirmək hüququnu tanıyır və dövlətlərin bu hüququ təmin etməsi üçün dövlətlərin üzərinə öhdəlik qoyur. Lakin bu bilinən, ictimaiyyətə məlum olan bir məsələdir. Lakin iştirak prinsipi bu qədər həyati məsələləri sadəcə nəzərdə tutmur. Ən təməl, ən sadə məsələlərdə də uşağın rəy bildirməsini və bu rəyin nəzərə alınmasını təşviq edir. Bu nə üçün vacibdir? Bu uşağın bir fərd kimi böyüməsi, şəxsiyyət olaraq formalaşması üçün vacibdir və bu onun gələcək həyatına və ümumilikdə gələcəkdə cəmiyyətin həyatına təsir edəcək. Çünki fərd kimi böyüyən, şəxsiyyət kimi böyüyən, öz həyatı ilə bağlı qərar qəbulunda, məsələlərin müzakirəsində iştirak edən, öz rəyini bildirən və bu rəyin nəzərə alındığını həm ailə tərəfindən, həm məktəb tərəfindən, səhiyyə xidmətləri tərəfindən, dövlət tərəfindən, məhkəmə tərəfindən onun rəyinin nəzərə alındığını görən uşaq özü ilə bağlı özünü bir şəxsiyyət kimi görəcək və bu cür şəxsiyyət kimi formalaşan insanlardan ibarət cəmiyyət də daha müsbət, daha faydalı istiqamətdə olacaqdır. Və dövlətlərin burada üzərinə düşən ən vacib öhdəliklərdən biri də uşaqlar üçün bu fikirlərini, rəylərini ifadə etməsi üçün mexanizm yaratmaqdır. İlk növbədə dövlət elə bir şərait yaratmalıdır ki, uşaq öz fikirlərini sərbəst formada ifadə etsin. Bu nə deməkdir? Uşaq manipulyasiyaya məruz qalmasın, təzyiqlərə məruz qalmasın, yaxud əgər uşaq hər hansı bir məhdudiyyətlə üzləşirsə, məsələn, sağlamlıq imkanları məhdud uşaqdırsa, yaxud dövlət dilini bilməyən uşaqdırsa və sair bu cür situasiyalardan uşaqdırsa, onun öz fikirlərini, rəylərini ifadə etməsi üçün əlavə imkanlarla onu təmin etməlidir və onun üçün daha əlavə şərait yaratmalıdır. Həmçinin burada bir önəmli məsələ də uşağın sadəcə yaşının deyil, yetkinliyinin də nəzərə alınmasıdır. Yaş və yetkinlik məsələsi bəzən üst-üstə düşməyə bilər. Uşaqlar bioloji inkişaf xüsusiyyətlərinə görə, səviyyələrinə görə bir-birindən fərqlənə bilirlər. Bu zaman dövlət uşağın rəylərini nəzərə alarkən onun sadəcə yaşına baxmamalıdır. Həmçinin də onun yetkinlik səviyyəsini müvafiq mexanizmlərlə, vasitələrlə ölçməlidir. Burada məsələn psixoloq xidmətindən, sosial işçi və sair xidmətlərdən istifadə edilə bilər. Əslində mütəxəssislərə görə uşaq öz fikirlərini hətta çox-çox kiçik yaşlarda da öz rəyini ortaya qoya bilir, öz düşüncələrini formalaşdıra bilir. Bu sadəcə şifahi formada, nitq formasında olmalı deyil. Yəni ondan əlavə olaraq da uşaq şəkil çəkməklə, müəyyən
davranışlarla öz rəyini ortaya qoya bilər və dövlət bütün vasitələrdən istifadə etməlidir ki, uşağın rəyini öyrənsin və bunun lazım olduğu təqdirdə, yəni uşağın yetkinliyi imkan verdiyi təqdirdə nəzərə alıb tətbiq etsin. Dövlət iştirak prinsipini necə həyata keçirə bilər, onun tətbiqini necə reallaşdıra bilər? Burada bir neçə forma mövcuddur. Təbliğat bunlardan ilk yoldur. Məsələn, ailələrlə bağlı uşağın ailədə iştirak hüququnun tətbiqi ilə bağlı dövlət öz müvafiq qurumunun üzərinə öhdəliklər qoya bilər, ona tapşırıqlar verə bilər ki, təbliğat yolu ilə bu barədə ailələrdə, valideynlərdə fərqindəlik yaratsın və bu barədə məlumatlandırma olsun, maarifləndirmə həyata keçirilsin. Digər bir yol dövlətin mexanizmlər yaratmasıdır, institutlar formalaşdırmasıdır. Məsələn, bunu məhkəmələrdə, inzibati orqanlarda edə bilər. Həmçinin də qanunvericilik yolu ilə dövlət bunu həyata keçirə bilər. Məsələn, məktəb və səhiyyə xidmətlərində, təhsil və səhiyyə xidmətlərində artıq dövlət bu sahəni tənzimləyən qanunvericilik aktlarında müxtəlif səviyyələr, həm qanunlar, həm icra orqanlarının qərarlarında bununla bağlı müddəalar nəzərdə tuta bilər məktəblər üçün, səhiyyə ocaqları üçün və bunun icrasını tənzimləyə bilər. Ümumilikdə uşaqların iştirak prinsipinin həyata keçirilməsi üçün dövlət bunu ilk növbədə özünün spesifik qanunlarında əks etdirməlidir. Yəni konvensiya ilə ilk növbədə bu öhdəlik üzərinə götürür. Spesifik qanun deyiləndə nə nəzərdə tutulur? Məsələn, əgər bu məsələ uşaqlarla bağlıdırsa, uşaq hüquqları ilə bağlıdırsa, dövlət bunu özünün daxili uşaq hüquqları haqqında qanunvericiliyində əks etdirməlidir. Azərbaycan Respublikasında müvafiq qanun bu sahədə uşaq hüquqları haqqında qanundur. Biz bu qanuna baxdıqda burada təəssüf ki, iştirak prinsipi ilə ayrıca bir maddə kimi görmürük. Həmçinin konvensiyanın özündə baxdıqda da biz iştirak prinsipini hər hansı bir maddəyə yayılmış formada görmürük. Yəni maddə adında olmasa belə. Bizim qanunda, Azərbaycan Respublikasının uşaq hüquqları haqqında qanununda belə bir maddə var: uşaqların ifadə azadlığı. Bu maddə ilə biz iştirak prinsipini qarışdırmamalıyıq. Uşaqların ifadə azadlığı ümumilikdə insanların ifadə azadlığı ilə paralel bir hüquqdur. Bu nəyi bildirir? Uşağın cəmiyyətdə baş verən hər hansı bir hadisə ilə bağlı, özünün əldə etdiyi məlumatlarla bağlı və s. öz fikirlərini dilə gətirmək. Yəni bu məsələ ona təsir etsin və ya etməsin, uşağın fikir bildirmək, bu informasiya əldə etmək, bu informasiyaları bölüşmək, həm kiçik qruplarda, həm ictimai formada, publik formada və s. sadəcə uşağın öz fikirlərini ifadə etməsi, formalaşdırması və ifadə etməsi bu mənaya gəlir. Bu klassik ifadə azadlığıdır. Lakin iştirak prinsipi isə uşağın sırf ona təsir edən məsələlərlə bağlı rəy bildirməsi, onun həyatı ilə bağlı qəbul edilən qərarlarda iştirak etməsini bildirir. Bizim qanunvericilikdə isə bu nəzərdə tutulmayıb təəssüf ki. Digər qanunlara baxdıqda uşaqlarla bağlı məsələlər tənzimləyən müddəalarda bəzi hallarda rast gəlinir bu prinsipin izlərinə. Məsələn, Ailə Məcəlləsində nikah pozulduqda valideynlər arasında uşağın kimdə qalması məsələsi, uşağın hansı valideynlə yaşamağa davam etməsi məsələsi, bu zaman uşağın rəyi nəzərə alınır. Uşağın rəyi soruşulur və onun yaşına uyğun bildirdiyi rəy nəzərə alınır. Həmçinin də digər bir neçə məsələ də var. Lakin bunlar dağınıq formadadır və spesifik qanunda deyil. Bunlar yan qanunlarda, digər əlavə qanunlardadır və bu iştirak hüququnun prinsipinə hələ ki bizdə çox da əhəmiyyət verilmədiyini göstərir. Uşaq hüquqları ilə bağlı Azərbaycanda ən son qəbul edilən və müzakirə edilən sənəd, qanunvericilik sənədi Milli Uşaq Strategiyasıdır və bu sənədə biz baxdıqda da bir çox məsələlərin tənzimləndiyini görürük. Detallı formada uşaqların sağlamlıq məsələlərinin, təhsil məsələlərinin, mədəni inkişafı və s. bunların detallı formada müzakirə edildiyini və bununla bağlı məsələlərin ortaya qoyulduğunu görürük. Lakin təəssüf ki, iştirak prinsipinə yenə də bu sənəddə də biz rast gəlmirik.
Bir neçə ildir ki, əkinçi olaraq azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi, keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.